присутствует один родственник нашего героя. И, пожалуйста, последнее слово выслушаем. Bağışlayın, Rus dilini yaxşı bilmədiyimə görə Azərbaycan dilini çıxış edəcəm. Ana-balan hörmətli prezidentimizə, qonaqlara, zalda əyləşənlərə hamısını salamlayıram. Təşəkkürümü bildirirəm. Talış qardaşlarıma ki, belə bir tədbir keçiriblər. Həyatda ən çox təəssüfləndiyim budur ki, əlimi görməmişəm. Kaş onu görəydim. Kaş onun bir kəlməsini eşidib, o sözlər mənim xatirimdə qalaydı. Qalmayıb. Amma valideynlərimdən, əmi uşaqlarımdan, kəncilərimdən, onun Quca nənəmin dediyi sözlərindən eşitmişəm ki, o nələr deyib. Necə əzablarla yol çəkib Hamuşam kəndinə. Asfaranın Ucqar bir kəndində yaşayırıq, Hamuşam kəndində. İranın həmsərər. Əzabla, çox çətinliklə yaşayıb bu yavaşa çatmışıq. Demirik, amma onun adı ilə böyümüşük. Mirzənin adı ilə böyümüşük. Biz həmişə bütün kənd fəxr edib ki, Mirzə nəslindənik. Bir familiyanın adından olmasaq da, olmasa bütün cəmaatda, amma hamı ondan fərq edib. Bütün Azərbaycan ondan fəxr edib. Hətta rəhmətli Kədər Əliyev də ona demişdi ki, mən heç vaxt belə düşünməmişdim ki, Azərbaycanda Talış xalqından belə bir oğul çıxacaq, amma çıxdı. Mənim bir əmim qəhrəman yox. Mənim 2 əmim qəhrəman olub, çox da o ad almasa da zatı qəhrəman olub ki, Fransa kimi bir yerdən ömrünün sonuna kimi oraya yaşadı, amma öləndən sonra öz meydini Hamuşam kəndində bastırdırdı. Bu hər bir kişinin işi deyildi. Allah sizin özünlərinizi rəhmət eləsin. Çox sağ olun mənim qardaşlarım. Sizin qabağınızda, Allahın qabağında başa edirəm. Sizə öz təşəkkürümü bildirirəm. Minnətdaram sizə. Mənə söz verdiyinizə görə.